Salam əleyküm, mən adım Atarzav Şahruq. Mən Datoku mərkəzində 2 aydan bana okuq gələtirmən. Biz adı PHP dərslər boyunca, tələ boyunca ürgənk gələtirmiz. IT sahasını, web dəstirləş önərişini tələyəm səbəbdə mən əvvəl saytların işləşini qızıq aradım. Çünki Datoku mərkəzinə gəlib web dəstirləş önərişini tələb, şu saytların işləşini, düzülüşünü ürgənibiz. Hazırda bizə data oku mərkəzi 2 aydan bəri oxub gəlirəm. Data oku mərkəzinin dərslər öz sistemasına gəlib yox. Yaxşı çünki paralayadır. Dərslərimizi hər şeyə alıb paradır. IT sahasının rivajlanışı cidəyəm tez rivajlanıb paradır. Gündən günə yəngiliklər qoşulub paradır. Zərən su yəngiliklərin izindən ürgənib, yəngiliklərini ürgənib paradırmız. Mənə güclü motivasiya verilmək, Amerikanın Kaliforniya ştatındakı Kremli vadəsindəki gigant kampaniyalarda işə bilgən Özbek vətəndaşlarımız motivasiya verilmək. Mən şu təngdaşlarıma şurada okub, əgər IT sahasına qızıqışı olsa, şu data oku mərkəzində okub, öz niyyətlərini işləyə bilgən. Əlbəttə, anksat bulmuydu, qiyin, ləkin, ərsəb oladı. Gələcək maqsadların xuda qalasa data oku mərkəzində okub, praktikiyanın əməliyyatdan ötə taşıqın səxrədə fəaliyyətimi, yəni kariyerimi başlaş niyyətim var. Yəni, ondan ki, xuda qalasa şirkətdə niyyətim Amerikanın Kaliforniya ştatıdakı Kremli vadisidəki gigant kampaniyalardan birəkə işə girir.